Salam mənim mehriban nənələrim. Bugün mən sizə üç balığın nağılını danışacağam. Biri var idi, biri yox idi, içində üç balıq olan bir göl. Bu gölün yaxınlığında da bir axar çay var idi. Göl yaxşı yerdə olmadığı üçün buralara heç gələn olmazdı. Göldə yaşayan balıqlardan biri çox ağıllı idi. İkincisi az ağıllı, üçüncüsü isə ağılsız və yazıq idi. Günlərin bir günü gölün yaxınlığından iki balıqçı keçirdi. Onlar gölü gördükdə çaşıb qaldılar. Buralarda göl olmasını ilk dəfə idi görürdülər. Balıqçılar bir-birlə ucadan danışmağa başladılar. Tinovlarını gölə atıb, balıq ovlayacaqlarından söhbət açırdılar. Balıqlar onların danışdıqlarını eşitdilər. Ağıllı balıq o dəqiqə həyəcanlandı. Cəld gölün çaya birləşdiyi yeri tapıb, oradan üzüb çayı keçdi. Az ağıllı olan balıq çox tələsmədi. Bir az da görülüb, ondan sonra bir şey etməyi düşündü. Bu vaxt ərzində balıqçılar artıq gölün sahilinə çatıb, kilovlarını suya atmışdılar. Bir az ağıllı olan balıq həmin anda balıqçıların kilovundan canını qurtarmaq haqda düşündü. Gölün sularını çaya birləşdirən axla çay üzüb keçmək istədi. Amma artıq gec idi. Çünki balıqçıların gölə gələr-gəlməz ilk gördükləri iş gölə, çayı birləşdirən yolu bağlamaq olmuşdu. Su yolunun bağlı olduğunu görən balıq, vaxtında düşünüb, qurtulmaq üçün bir şey fikirləşmədim, dedi. Səhv etdim. Bu da düşüncəsizliyin sonu. Amma nə olursa olsun, bir çıxış yolu tapmalıyam. Təlaşla, həyəcanla tapılan çarələr heç xeyir verməz. Fəqət, ağıllı olanlar yenə də ağlın göstərəcəyi yolla gedərək qurtulmağa çalışmalıdır. Bunları düşünən ikinci balıq özünü ölmüş kimi göstərərək suyun üzünə çıxdı. Bəzən arxası üstə, bəzən də üzü üstə üzməyə başladı. Balıqçılar nəhəng bir balığın suyun üzündə onlara doğru gəldiyini gördükdə çox sevindilər. Onu götürüb göl ilə çayı arasında yerə buraxdılar. Bir az ağıllı balıq, balıqçıların kilovlarla məşğul olduğunu fürsət bilib, cəld çaya tullandı. Beləliklə çətin də olsa, balıqçılardan canını qurtardı. Ağılsız və yazıq balıq isə göldə bir az o yan bu yana vurnuxdu, sonra da bir çarə tapa bilməyib, balıqçıların kilovuna keçdi. Hə, mənim əziz balalarım, nağılımızın sonuna çatdıq. Sağ olun, sağlıqla qalın.